Mən acizatı dövlət orqanlarından burada müraciət edirəm ki, bu uşaqların sifətinə baxın və vicdanınız olsun. 2 aydır bu uşaqların atası hərbidədir və döyüşlərdə iştirak edir. Bir insanın ailəsinin sosial yardım almır, işlə təmin olunmur, köməkliyi edilmir. Qarabağ uğrunda gedən 44 günlük döyüşlərdə iştirak edən əskərlərin bir çoxu geri qayıtsa da, bəziləri hələ də xidmətinə davam edir. Onlardan biri də Göranboy rayon Şıxlar kənd sakini Ülvi Əliyevdir. Əməkdaşımız bildirir ki, Ülvi Əliyev müharibədən öncə pandemiya ilə əlaqədar sərt karantin tətbiq olunan zaman 190 manat bir dəfəlik müavinət üçün müraciət edib. Lakin cavab olaraq imtina mesajı göndərilib. Daha sonra işlə təmin olunması üçün Sosial Müdafiə Nazirliyinin rəsmisi Fazil Talıbova müraciət edilib. Lakin bu müraciətlər də nəticəsiz qalıb. Hazırda Əliyev 3 aya yaxındır Qubadlıda könüllü olaraq hərbi xidmət göstərir. Lakin dəfələrlə müraciət olunmasına baxmayaraq nə ailəyə sosial müavinət təyin olunur, nə yardım olunur, nə də gəlib necə olduqları, hansı şəraitdə yaşadıqları yoxlanılır. Qeyd edək ki, Ülvi Əliyev evdə tək işləyən şəxs idi və fəhlə kimi çalışaraq evi dolandırırdı. İndi onun 2 körpəsi necə dolanır, heç kimin xəbəri yoxdur. Deməli, Əliyev Ülvi hələ müharibə getməmişdən qabaq 190 manatla bağlı müraciət elədi, vermədilər. Ondan sonra mən Əmək və Xanlı Sosial Müdafiəsi Nazirinin rəsmisi Cənab Fazıl Talıbova müraciət etdim ki, onun işlə təmin edeyim, məşğulluqla təmin edeyim. Yenə söz verdilər, bir dəfə də zəng elədilər, amma heç bir nəticəsi olmadı. Amma müharibə başlayanda, nonsun sayı 190 manatı verməmişik, nonsun səni işə təmin eləməmişik, nonsun sənə kömək eləməmişik, gedib qorumalısın. Təbii ki, qorumalıyıq. Biz vətəni maddiyyat üzərindən qorumuruq, sevmirik. Biz vətəni təmənnasız sevirik. Və bu ailə hal-hazırda bildirdiyim kimi qardaşımız Qubadlıda döyüşlərdə iştirak edir. Amma təəssüf olsun ki, ailəyə ünvanlı sosial yardım təyin olunmur, işlə təmin olunmur, heç bir köməklik edilmir. Mən acizatı dövlət orqanlarından burada müraciət edirəm ki, bu uşaqların sifətinə baxın və vicdanınız olsun. 2 aydır bu uşaqların atası hərbidədir və sizin borcunuzdur ki, təmənnasız xidmət edən hərbidə, döyüşlərdə iştirak edən, bəlkə də ola bilərdi ki, o da döyüşlərdən sağ gəlməyə bilərdi və bugün də döyüşlərdə iştirak edən bir insanın ailəsinin sosial yardım almır, işlə təmin olunmur, köməkliyi edilmir. Neçə dəfə müraciət edirsiniz, xanım Hüseynə, mən baxçı, neçə dəfə müraciət edirsiniz sosial yardımla bağlı? Dəfələrlə müraciət edirsiniz, amma heç bir köməkliyi edilmir. Sənət hazırlayıblar. Sənət hazırlayıblar, qırmızı sənədi göndərmişsiniz. Gətirdilər torpağı çıxardılar. Sonra nə dedilər? Sonra dedilər ki, atan bir yerdə sənə... Baxın, görün biabırçılığa baxın siz. Belə rüsvayçılıqdır bu. Ay qardaş, mən həmişə təklif eləmişəm, həmişə demişəm. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rayon şöbələri var. Dövlət Sosial Müdafiə Fondları, rayon şöbələri var. Onların da yetərincə əməkdaşları var. Və həmin əməkdaşlara dövlətimiz yetərincə əmək haqqı verir. Onların işi otaqda oturub, necə deyim, yaz poz eləmək deyil. Onların işi bəs belələrini tapmaq, çıxartmaq, belə ailələrə dəstək olmalıdır. Yəni, bunun başqa bir yolu yoxdur. Rayon icra hakimiyyəti maraqlanmalıdır. Rayon icra hakimiyyətinin əlində siyahı olmalıdır. Hərbidə nə qədər, hansı kənddə nə qədər. Təbii ki, icra nümayəndəlikləri də var. Gəlin, belə ailələrin bir qonağı olun, bir vicdanınız olsun. Gəlin, belə ailələrin bir qonağı olun, onların problemlərinə məşğul olun, onların problemləri ilə maraqlanın. Yerində problemlərinin həll olunması üçün müvafiq göstərişim, qardaş. Və icra başçılarının işi ancaq elə özlərinə, yaxınlarına günahlamaqdır. Yaxşı da, müharibədir, sənin oğlun getməyib, cənab başçı. Sənin qardaşın oğlu da getməyib, cənab başçı. Heç bacın oğlu da getməyib, cənab başçı. Qaynının oğlu da getməyib, cənab başçı. Heç olmasa vicdanın olsun. Bir evdən 4 adamı sən saxlaya bilsin sən.
Bir dənə də bu aliyyə dəstək durur, bunu sağlamaq nə çətin şeydir ki? Nə kömək eləməsiniz? Məsələn, Göranboyun icra vaxtı Nizaməddin Qulyev indi DTX-da günün sayır. Olmaz axı, insanlar bu vəziyyətə salmayın. Ailədir, həyat yoldaşı fəhləydi, gedib dindi, gedib. Ailə çörək tapdır, yaşaya bilmir. 15 gündən bir ancaq 2 nəfər bu qapını diyor. Qaz və işıq. İdarəsinin işçiləri. Başa düşmürəm. Pul verir, pul verir. Ya qardaş, mənim ərim orada. Ailə qeyd edir ki, tək gəlir mənbələri Ülvə Əliyevin anasının aldığı 230 manat təqaüddür. O da uşaqların yeməyi və peyvəndinə xərclənir. Ailə kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və onlara yardım edilməsini xahiş edir. Doktorudur, həkimdir. Mən özüm xəstədəman başımdan xəstəyəm. O uşaqlara... Ana deyir ki, oğlan anası, 230 manat pensiya alıram. Mən pensiyamı bunlara yedizdirəm. Başçının qəbuluna gedir, deyirlər, oğlum deyir, mama, qızım acıya yardım verilir. Gedin uşaqlara, bizə nə yardım verilməyib, nə heç nə dayanı ki. 3 ay içindədir, mənim uşağım hərbidədir. Bir dənə nə yardım görməmişik, heç nə. Nə də qapını döyüm, bir işıq... 3 ay hərbidədir. Bəli, 3 ay tamam olacaq. Və bu uşaq əlinizi vicdanınızın üstünə qoyub düşünün. Kim haqlıdır, kim haqsız?